Bir zülmət gecəyə çəkilər göylər. Qaranlıq vəhşətə çəkilər göylər. Allahın hökmü ilə açılar səhər. Hikməti sorulmaz, o ki ön görən. Qorxulu gecədə sakitlik olar. Dan yeri sökülməz, sükutla dolar. Yerlər də göylər də hökmü ilə durar. Bir tək oyaq qalan, o böyük Allah. Fəlakət, təlatüm gecələrdədir. Səhərlər açılmaz gecələrdədir. Göylərin sahibi gecələrdədir. İnsansa bilməz ki, deyil sabit. Oyanar səhərə hər canlı əlbət. Dənizlər, okeanlar oyanar əlbət. Gecəyə çəkilib gedəndə zülmət, soyuğun ürəyi dənizlərdədir. Anidən okeanda bir tufan qopar. Dalğalar böyüyər, təlatüm qopar. Görünməz adalar çox kiçik qalar. Dalğalar ağla sığılmaz, yüksəyə qalxar. Qorxudan bədənə titrəyiş gəlir. Bürüyür insanı bir dəhşət gəlir. Bəs niyə axı, nədəndir ki bu qorxudur insanı? Gecələr gəlir. Dənizlər, okeanlar sirlərlə dolu. Dərinlik aşağı düşdükcə boğur. İnsan da maraqla axtarıb tapır. Yenə də dərinə düşməyib qalxır. Orada yaşayır nəhəng canlılar. Hələ ki sahilə çıxmayır onlar. Allahın izni ilə oyanar hər an. İcazə verməyir. Hələ ki Allah. Düşün ki ey insan, okeandasan. Ətrafın qorxulu tək canınlasan. Bilmirsən bəlkə də lap yaxınında duraraq gözləyir qatilin səni. Orada dəhşətə gələr ki insan. Ürəyi partlayıb ölər ki insan. Gör bir bax ki nələrə qadirdir insan. Yaradan veribdir dözünlə səbir. Cəsarət veribdir Allah. Bu neymət danılmaz, yaradan Allah. Bir düşün nələrlə üzləşər adam, əgər yaradanın tərk etsə səni. Mavidir dənizlər, okeanlar da. Bu dünya içində dalğalanırlar. Bitişik yaradıb o böyük Allah. İki okean suyu bir-birinə heç qarışmazlar. Okeanlar, dənizlər, çaylar, bulaqlar, şəlalə axır ki, baxaraq insan həm qorxu keçirir, həm də ki sevinc, baxanda ürəyə sərinlik verir. Allahın yaratdığı nəhəng canlılar, həm qatil canlılar, həm sakit onlar. Gəmi ilə yarışan yunuslar var ki, uduzsa yarışda intihar edir. Qəribə varlıqdır köpək balıqlar. Onlar da edirlər okeanda savaş. Bir insan qatili olarlar yəqin, qidası olmasa okeanda yem. Ey insan, qorxu ilə izlə hər günü. Bir düşünsən kimsən, hardadır yerin? Dünyalar, aləmlər hökmü ilə onun səhərə oyanır, gün davam edir. Sadəcə sözlə yox, ifadə etsən. Dənizi, okeanı azca dərk etsən, onlar da Allaha boyun əyirlər. Hər gündə durmadan səcdə edirlər. Beyin də hardasa durur, dayanır. Təfəkkür yetməyir, duruxur, qalır. Çünki yaradandan qoyulub həddi, insan da beləcə donaraq qalır. Allahın hökm verib yaratdıqları, dünyanı bürüyüb çox canlıları, əzəmət sahibi elə yaradıb, insan da dəhşətlə üz-üzə qalır. İlahi, qüdrətin yaratdıqları, o güc sahibinin əzəmətidir. Ağla yerləşmir okeanla dəniz, yaradan gör nə qədər böyüklükdədir. İnsanı yaradan Allah nə gözəl, mərhəmət sahibi Allah nə gözəl. Ona səcdə edir yerlər və göylər, o isə quluna çox verir möhlət. Ya Rəbbim, nə qədər verilib izin, verməsən alınmaz icazəmiz ki, biz quluq qarşında əyilirik ki, biz zərrə kiçiklikdə başqa kimik ki. Yaratdın hər şeyi biz insan üçün, gələrək dünyaya yaşamaq üçün. Çəkdiyin hər rəsm möcüzəndir ki, bir baxsaq dənizə kifayət edir. Ya Rəbbim, nə olar bağışla bizi, hər günə gün ver ki, yaşayaq biz ki, azmarıq işimiz ibadətdir ki, sevərək qarşında əyilirik biz. İbadət edərək düz yola gələk, sənin verdiklərinə yalnız şükr edək. Heç kimik dünyadan gedəcəyik biz, rəhm elə ya Rəbbim, səcdənə gələk.